السلام عليكم ورحمة الله. السلام عليكم ورحمة الله. السلام عليكم Bəqi məzarlığında kimlər dəfn edilib? Bəqi məzarlığı Hicrətin 1-ci əsrindən ta indiyədək müsəlmanların dəfn olunduğu bir yerdir. Orada dəfn edilənlərin məzarı dağıdılsa da, bəzilərinin kimliyini aradan aparmağa çalışsalar da, bir sıra tanınmış kəslərin adları tarix mənbələrində qeyd olunub. Nəzərə alaq ki, uzun bir tarix keçib. Əməvi ardıcılları olan Vəhhablər tərəfindən abidə və məqbərələr vəhşicəsinə dağıdılıb. Üzərində qeydi olan bir qəbir daşı belə saxlamayıblar. Ona görə də qəbirləri tanımaq çətindir. Mən Bəqi məzarlığı barəsində ayrı videoda geniş danışmışam və baş verən hadisələri qeyd etmişəm. 1925-ci ildə Vəhhabilər tərəfindən Mədinə şəhərində Bəqi qəbirstanlığı darmadağın edildi. Təsəvvür edin, 13 əsrdən sonra məlum olur ki, sən demə müsəlmanlar küfür və şirk içində yaşayıblarmış. Tarixi abidələri yerlə bir etmək lazımdır. Nə çox tarixi abidələr dağıdıldı, insanlar öldürüldü. Özü də bu məsələnin sünni və şiyəsi də yoxdur ya. Bugün siz Məkkə və Mədinə şəhərlərinə getsəz, görərsiniz ki, böyük əksəriyyəti əhl-i sünnə olan zəvvarlar təbərrük etməyə çalışırlar. Nə çox əhl-i sünnə diyarlarında məzarlıqlar, tarixi abidələr hələ də qalır. Çünki bu bir tarixdir. Adam öz tarixinə, mənəvi dəyərlərinə bu qədər düşmən kəsilərmi? Bir müsəlman öz tarixinə, dəyərinə belə acımasız olarmı? Neysə, keçək mətləbə. Bəqidə kimlərin məzarı var? Bir zaman üzərində məqbərə olmuş, sonra dağıdılmış dörd imamın qəbri. Hal-hazırda ən sərt nəzarət altında olan yerdir. Orada Peyğəmbərin nəvəsi İmam Həsənin, sonra İmam Səccadın, İmam Baqirin və İmam Sadiqin məzarları var. Peyğəmbərimiz ölənləri dəfn etmək üçün Bəqini məzarlıq kimi təyin etdiyi də, Həzrətin ailə üzvləri də orada dəfn edilənlərdən idi. Onlardan bəzilərinin adları məlumdur, bəzilərinin üzərində məqbəri də vardı, sonra dağıdıldı. Orada əmisi Abbas ibn Əbdülmüttəlib, bibiləri Səfiyyə, Atikə, Peyğəmbərin süd anası Həlimə Sədiyə, həyat yoldaşları Zeynəb bint Xüzeymə, Şamunun qızı Mariya Qibdiyə, Zeynəb bint Cəhş, Ömər ibn Xəttabın qızı Həfsə, Zəmə ibn Qeysin qızı Sudə, Hüyyəy ibn Əxtəbin qızı Səfiyyə, Harisin qızı Cüveyriyyə, Əbu Bəkrin qızı Ayşə və Ümmü Sələmə xanımların, ha belə Peyğəmbərin övladlarından Rüqəyyə, Zeynəb, Ümmü Külsüm xanımların, oğlu İbrahimin, nəvələrindən Zeyd ibn Həsənin, İmam Sadiqin oğlu İsmailin, Nəfs-i Zəkiyyə kimi tanınan Məhəmməd ibn Abdullah ibn Həsənin məzarları var. Və səhabələrdən kimlər var? Səhabə o kəslərə deyilir ki, Peyğəmbərin yanında olmuş və ömürlərinin sonuna dək Həzrətə iman bəsləmişlər. Alimlər bu sayın 100 mindən artıq olduğunu söyləyiblər. Bu sahabələr arasında Məkkədən Mədinəyə köçənlərə mühacir, Mədinədə Peyğəmbərə qucaq açmış yerli sakinlərə isə ənsar deyirdilər. Bu kəslər arasından Bəqidə dəfn olunanlardan bəziləri bunlardır. Ənsardan Əsəd ibn Zürarə, Səd ibn Muaz, Üseyd ibn Xudeyr, Əbu Səid Xudri, Cabir ibn Abdullah Ənsari. Mühacirlərdən isə Osman ibn Məsun, Müğeyrə ibn Haris ibn Əbdülmüttəlib, Abdullah ibn Məsud, Əbdürrəhman ibn Ouf, Miqdad ibn Əmr, Osman ibn Əffan, Suheybi ibn Sinan, Səd ibn Əbi Vəqqas, Əqil ibn Əbu Talib və Abdullah ibn Cəfərin məzarları var. Tabinlərdən Malik ibn Ənəsin, qadınlardan İmam Əlinin anası Fatimə bint Əsədin, Əbülfəzl Abbasın anası Ümmülbəninin, İmam Sadiqin anası Ümmü Fərvənin məzarları da mövcuddur. Bəqidə alimlərin, şəhidlərin, mənsəb sahiblərinin, sıravi möminlərin də məzarları var. Çox təəssüf ki, məsələ gəlib bu həddə çatdı. Bəziləri iddia edirlər ki, İslama görə qəbir aradan getməlidir. Bu tamamilə absurddur. Quranda buna dair nə bir ayə var, nə də sünnədə belə bir göstəriş var. Əslində Peyğəmbərin də məqbərəsini dağıdacaqdılar, lakin İslam aləminin qorxusundan buna cəsarət edə bilmədilər. Nəticədə belə bir absurd mənzərə ortaya çıxdı. Təsəvvür edin, Peyğəmbərdən başqa digər səhabə və tanınmış kəslərin məzarları dağıdıldı. Suriya, İraq və s. ərazilərdə isə müsəlmanlar tərəfindən bir tarixi abidə kimi İslamın tarixi şəxsiyyətlərinin məzarları isə hələ də durur və bu məsələdə əhl-i sünnə və şiyə arasında bir fərq yoxdur. Fərq sadəcə Vəhhabilərdədir.